Hamıya salam, kanalıma xoş gəlmisiniz. Bu gün səhərdən bir neçə işimiz var idi. Sənədlərlə bağlı işimiz olduğu üçün birlikdə Asan xidmətə getdik. Orada işlərimizi həll etdik. Biraz vaxtımız aldı. Amma nəhayət hər işimizi qaydasına sala bildik. Bu nədir belə? Ha, gəl. Ha. Özümə belə bir tort zakaz elədim. Napolyon tortu, bir də çayı. Ondan sonra aptekə getdik. Bir neçə şey almaq lazım idi. Lazım olanları da aldıq və daha sonra qayıtdıq evimizə. Sizə güllərimi göstərmək istəyirəm. Eləməklə. Gördün necə gözəldir. Bu isə qızıl güldür deyəsən. Və çox qəşəng ətri var. Belə. Güllərin çoxsu solub. Çünki yağış yağmışdı və yağışdan sonra bəziləri belə qaralıb, solub. Bu da isə bizim cücələrimiz. Bu da üzümlərdir. Hələ dəyməyiblər. Burada da var. İndi gəldim otağıma. Bir dənə çay içmək istədim. Çünki uşaqlar orada səs eləyirlər, səs salırlar. Ona görə də gəldim otağıma. Bir dənə belə çay süzdüm özümə və bir dənə belə konfetlə çay içim və düşüm yerə. Çünki işim çoxdur. Hələ bir gün kartoşka qızartması eləyəcəm kotletlə. Belə uşaqlar təbii ki imkan versələr. Mən çayımı içdim və indi gedim kotlet eləməyə. Burada qaynam hər şey hazırlayıb. Yəni hər şey bu içinə töküb. Kartoşka, soğan, ət, hamısı var bunun içində. Və yəqin ki mən yumurta əlavə edəcəm. Bilmiyorum, baxacağım. Bir dənə yumurta əlavə edib qaynana. Və yəqin ki yenə lazım olacaq əlavə eləmək, qarışdırmaq və qızartmaq.
Все, kotlet kartuşkam hazırdır. Kotleti də əlavə elədim kartuşkanın üstünə və hələ ki krışkasını belə bağlayıram.